Amazon tayfalarından günümüzə gəlib çatan kiçik qəbilələrdən biri məhv olmaq təhlükəsi ilə üz-üzədir. Bu qəbilədə cəmi 3 qadın yaşayır, onlar bacıdır və sağ qalmaq uğrunda mübarizə aparır. Əvvəllər heç vaxt qadın liderimiz olmayıb. Buna görə də tənqid edilirdik. Onların fikrincə bizim buna nə gücümüz, nə də haqqımız var. Roma, Avropanın işğal nəticəsində məhv edilən çox saylı Amazon tayfalarından geriyə qalan kiçik qəbilələrdən biridir. Qəbilə sadəcə 3 qadının ibarətdir. 1990-cı illərin sonlarında qəbilənin sonuncu ailəsi 3 bacı, Bore, Mandei, Maita və ataları Arkadadan ibarət idi. Ataları COVID səbəbindən 2 il öncə həyatını itirib. Bacılar isə öz ərazilərini və mədəniyyətlərini qorumaq üçün mübarizələrini davam etdirirlər. Çaylarımız artıq əvvəlki kimi bol sulu deyil. Çaylar quruyur. Havanın hərarəti daha da artır. Narahatlığımızın səbəbi də budur. Bunlar niyə baş verir? Çünki meşələr qırılır. Kəsilən ağacların yanından keçəndə çox məyus oluruq. Bitkilər də canlıdır. Onların həyatı da insan həyatı qədər əhəmiyyətlidir. Onları kəsmək, insanları öldürmək kimidir. Öz soylarının son nümayəndələri olaraq bacılar digər qəbilələrin nümayəndələri ilə ailə həyatı qurublar. Onların məskunlaşdığı kəndin cəmi 24 sakini var. Gün ərzində Maloka evlərində toplaşır, ən isti saatlarda isə hamaklarda dincəlirlər. Qidalarını çaydan tutduqları balıqlar, ovladıqları vəhşi heyvanlar və topladıqları meyvələr təşkil edir. Dünyadan təcrid olunmuş onlarla qəbilədən biri olan Jumanın əsas məqsədi doğma Amazonun tropik meşələrini qorumaqdır. Ən böyük qorxuları isə hazırda yaşadıqları ərazinin doğulduqları kənd kimi işğal edilməsidir. Mandeinin sözlərinə görə, vaxtilə doğulub böyüdükləri yer hazırda qanunsuz olaraq əkilmiş otlaqlarla əhatə olunub. Bölgədəki əkinçilik və heyvandarlığı isə onların ətraf mühitini dəyişməklə yanaşı, ənənəvi həyat tərzlərinə də zərər vurur.